Salam, hər vaxtınız xeyir olsun əziz dostlar, əziz izləyicilər, hamınızı salamlayıram. Hamınıza can sağlığı, uzun ömür arzulayıram. Demək, bura TV kəndindən biz kəndinə qonşu Bisdə, Əlaya, Xurs, Nürgüdə, Göygölə və hərbi hissələrə gedən yoldur. Bu yol. Və bir balaca yağış yağanda buradan heç bir maşın nə yenə bilir, nə çıxa bilir. Bax, gördüyümüz bu yolla. Çox çətin bir vaxt çəkilib çətinliklə. Bu buradan yenə aşağıdan gedir o yolla, aşır gedir biz kəndinə. Bunu çəkməkdə məqsədim nədir? Demək buradan millətin yolu deyirlər, millətin. Bəhlulun yolu. Buradan bu yol çəkilibdi vaxtilə. Kooperativin vaxtında. Cəfərov Bəhlul çəkib bu yolu. Çox gözəl bir yol çəkib. Qol üstə çox qəşəng. Bax bu yol çəkilibdi belə. İşləndi, işlənib gəlib görürsün. Bura qədər mən maşından gəlmişəm. Bu yağışlı havada hiss olunmayıbdı. Bax bu yol çəkilib belənçi. Gördüyünüz kimi. Bu dəriyə qədər yol tam hazırdır. Bu dəriyə qədər yol hazırdır. Bax bu da bilinir bura qədər. Bir neçə il keçməyinə baxmayaraq elə bil ki, bu yol bu dəqiqə çəkilib. Mənim özüm bilirsiniz sürücüyəm. Yəni yolun necə olmağını çox yaxşı bilirəm. Dəyər verməyi bacarıram. Qalıb bu dərədən, bu dərədən bu dikin başına qədər, bax görürsünüz. Bax bura qədər bu yolun tamamlanması qalıb. Bax bu yolun bax bura qədər tamamlanması qalıb. Az bir məsafədir. Olar yəqin ki 200 metrə, 300 metrə ol olmaydı. Yəni göz qabağında buradan bilinir. Bunu mən ona görə çəkdim. Bunu məsələ biz bir biz bilirik də bunu heç kim bilmir. Aidiyyatı qurumların heç bundan xəbəri yoxdur, bilmirlər. Çəkməkdə məqsədim odur ki, yəni az bir vəsaitlə bu yolu birləşdirmək olar. Aidiyyatı qurumlardan xahişimiz budur ki, əgər imkan olsa bu yolu birləşdirsələr çox yaxşı olar. Gördüyünüz kimi bu məsafədə. Çox yaxşı bir yol alınır. Biz heç əziyyət çəkməyirik, rahat gedib gəlirik. İndi bax, düşürəm aşağı bu çəkilən yolu bir daha sizin nəzərinizə çatdırım. Bax, millət çəkdiyi yol bu yoldur. O qədər gözəl çəkilib ki, deyim ki, heç müasir dövrdə də belə gözəl, dəqiq, düzgün yol çəkilməyib. Bax, bura döngədir. Maşınla kənarda gör nə qədər məsafə qalıb. Baxın. Çox gözəl bir yol çəkilib. Axıra qədər baxa bilərsiniz. Çox gözəl bir yol çəkilib. Buyurun baxın.